Salam hər kəsə. Deməli, çox gözələm, bilirəm. Çünki mən gözəl, sevdiyim təbii məhsullarla, İsvet gözəli Ramilə qarşınızda. Çünki ən sevdiyim məhsullarla, ən sevdiyim təbii görüntü verən məhsullarla mən makyajımı etdim, videomu çəkdim və inşallah tezliyinə videolarımı sizinlə bölüşəcəm. Əslində, çox maraqlı bir şey etdim, bir tərəfim etmədim. Amma sonra hər ikisini də birləşdirdim. Çox gözəl məhsullarımız var doğrudan da. Yəni, mənə heç kim 42 yaş vermir. Çünki mən bilirəm, dərimə nə istifadə edirəm ki, dərim mənim sırf müvəqqəti gözəllik görüntüsü verməsin. Mənim 8-9 saat mənim dərimdə qalan bu məhsullar, bu kremlər, bu tonalinlər, hər bir şey. Hamısı videoda var, göstərmişəm. Onu düzəldim, redaktə edim, göstərəcəm, paylaşacağım. Və bu gözəl məhsullar mənə dərimi dərindən qeydinə qalsın, qırışlarım olmasın, nəfəs alsın dərim mənim üçün o şokatulka iliklərə üzlərə aman Allahım. O cür makyajları mən sevmirəm, mən bu cür gözəl dərimi gözəl edəcək makyajları sevirəm, dərim nəfəs alacaq makyajları, kremləri sevirəm və öz qulluğumu özümə çox dəyər verdiyim üçün, dərimə çox dəyər verdiyim üçün xeyir verən, nəticə verən məhsullardan istifadə edirəm hər zaman. Çünki təbiiliyi çox sevirəm, təbii olmağı çox sevirəm, təbii məhsulları çox sevirəm. Yəni, belə deyim, məni tanıyan bilir. Ümumiyyətcə, mən dərman, kimyəvi heç bir şey sevmirəm. Xəstə olsam da belə təbii bir şeylərdən sağalmağa çalışıram. Apteki sevirəm, dərmanları sevmirəm. Elənsinə də, yəni, bizim üzümüzə, dərimizə, qadınların vurduğu bütün məhsulların təbii olmasına önəm verirəm. Siz də mənim kimi bu yaşda bu cür təravətli görünmək istəyirsinizsə, sizi də dəvət edirəm gözəl İsveç məhsullarını istifadə etməyə.